The Gift of the Magi and Other Stories. This book is for beginner level students, and I will try to read and translate this book into our language. So let's get started. The Gift of the Magi. The year is 1905. 1905 yıldır. We are on the streets of New York with its tall buildings, expensive stores, and important people. Biz New York'un küçələrində, onun böyük binaları, uzun binaları, bahalı mağazaları və mühüm vacib insanları ilə. But what do we know about the little people? Ancaq biz kiçik insanlar haqqında nə bilirik? Who lives behind that door? O qapının arxasında kim yaşayır? Behind arxasında. Who works in that small dark office? O kiçik qaranlıq ofisdə kim işləyir? Let's open the door and watch two young people on a cold day in December. Gəlin bir qapını açaq və izləyək iki cavan insanın bir soyuq gündə, dekabrda bir soyuq gündə. The apartment is small. Apartman bizim dediyimiz dairə kiçikdir. It has only two rooms. Onun sadəcə iki otağı var. There are no pictures or photos. Heç bir şəkil və ya foto yoxdur. We can't see any special things on the table. Stolun üzərində heç bir xüsusi bir şeylər görə bilmirik. But it's a happy home. Ancaq bu bir xoşbəxt evdir. Mr. and Mrs. James Dillingham Young live here. Mr. ve Mrs. James Dillingham Young burada yaşayır. It's their first home at $8 a week. Bu onların ilk evidir. Həftədə $8 belə. Jim works 6 days a week for $20. Jim işləyir 6 gün, bir həftədə 6 gün $20. Every evening he walks slowly home. Hər axşam o yavaşca evə doğru yeriyir. His days are long and his feet are heavy. Onun günləri uzun və onun ayaqları ağırdır, yəni yorğun mənasında. But then he opens the door of the apartment. Ancaq daha sonra o evin, dairənin qapılarını açır. There is Mrs. Young, his Della. Oradadır Mrs. Young, onun Dellası. She is the light in his dark days. Onun qaranlıq günlərində o bir işıqdır. She has food on the table for him. O stolun üzərində yeməyi var onun üçün, yemək hazırlamış. And she looks at him with her beautiful brown eyes. Və o ona onun gözəl qəhvəyi rəngli gözləri ilə baxır. Jim always smiles. Jim hər zaman gülümsəyir. He's a happy man in his apartment with Della and she's happy too. O xoşbəxt bir kişidir onun evində Della ilə və o da həmçinin. This afternoon we can see Della in the apartment. Bu günortadan sonra biz Della'nı apartmanda görə bilirik. Jim is at work. Jim işlədir. Della puts her money on the table. Della pulunu masanın üzərinə qoyur. She has $187. $187 var. And tomorrow is Christmas və sabah yeni ildir, Christmas'tır. How can I buy a special Christmas gift for Jim with $187? What I'm going to do, she thinks. Necə mən xüsusi bir Christmas hədiyyəsi Jim üçün ala bilərəm $187. Mən nə edəcəm? O düşünür. Della walks across her kitchen. Della kuxnanı o baş bu başa yeriyir. Kuxnada yeriyir belə. What can I buy for Jim? Mən Jim üçün nə ala bilərəm? Della looks at the window. Della pəncərəyə baxır. She can see her unhappy face in it. O orada onun xoşbəxt olmayan üzünü görə bilir. She looks at her long, beautiful hair. O özünün uzun, gözəl saçına baxır. Jim always says, Jim hər zaman deyir, I like to see your hair every morning in the sun. Mən sənin
Saçlarını hər səhər günəşdə görməyi xoşlayıram. At work, I think about your hair. İşdə mən sənin saçların haqqında düşünürəm. Mr. and Mrs. James DeYoung have two special things. Mr. ve Mrs. James DeYoung iki xüsusi şeyləri var. Della's hair and Jim's gold watch. Della'nın saçı ve Jim'in qızıl saatı. The watch was a gift from Jim's father. Saat Jim'in atasından bir hediye idi. And Jim always has it with him. Ve Jim onu her zaman taxırdı. Yani burada Jim onunla her zaman birlikdeydi. Sometimes Della says, ara sıra bəzən Della deyirdi, excuse me Mr. Young. Bağışlayın Mr. Young, what time is it? Nə vaxtdır, saat neçədir? Then Jim smiles. O halda Jim gülümsəyir. And he takes the gold watch from his coat. Və paltosundan qızıl saatı götürür. He opens the watch and looks at it with love. O sevgiyle o saatı açır ve sevgiyle ona bakır. Then he tells Della the time ve daha sonra o Della'ya saatı deyir. But now, ancak indi, Della is thinking about her beautiful hair. Della onun gözəl saçları haqqında düşünür. Quickly she puts on her thin black coat and old hat. Cəld bir şəkildə o onun nəzik qara paltosunu geyinir və köhnə papağını taxır. Put on geyinmək. She goes into the street. O çölə çıxır. She runs to Mrs. Sofran's store on First Street. Birinci küçədəki Mrs. Sofrani'nin mağazasına tərəf qaçır. The old woman buys hair. Yaşlı qadın saç alır. Can you buy my hair? Della asks. Sən mənim saçımı ala bilərsən? Della soruşur. Mrs. Sofran smiles. I can give you $20 for it. Mrs. Sofran gülümsəyir və deyir, mən sənə $20, bunun üçün $20 ödəyə bilərəm. Okay, but please take it quickly, Della says. Okay, ancaq lütfən cəld bir şəkildə götür, Della deyir. Della sits down and Mrs. Sofran starts to work. Della oturur və Mrs. Sofran işləməyə başlayır. Della doesn't look at her hair on the floor. Della döşəmədəki yerdəki saçına baxmır. At 3 o'clock, she takes the $20 from Mrs. Sofran and puts on her hat. Saat 3'də o $20 Mrs. Sofran'dan götürür və papağını taxır. She runs quickly to 4th Street and looks in every store. O cəld bir şəkildə 4-cü küçəyə qaçır və hər mağazaya baxır. She finds her gift for Jim. O Jim üçün olan hədiyyəsini tapır. A beautiful gold chain for his watch for $21. Qızıldan olan gözəl bir qolluq onun saat üçün $21. Jane burada zincir gelir. Bu yəqin ki saatın asılan zinciridir. Della runs home and finishes the Christmas food. Della evə qaçır və Christmas yeməyini bitirir. She's happy because she had the chain for Jim's watch. O xoşbəxtdir çünki onda Jame'in saat üçün qızıl zinciri var idi. Then she sees her hair in the window. Daha sonra o saçını pəncərədə saçını görür. Is Jim going to love me with short hair? Della thinks. Jim məni qısa saçlarımla sevəcək. Della düşünür. But I did it for him. Ancaq mən bunu onun üçün etdim. I wanted a gift for him. Mən onun üçün bir hədiyyə istədim. At 7 o'clock, saat 7'də, Della hears Jim at the door. Della Jim'i qapıda eşidir. He's never late. O heç bir zaman gecikmir. Della has her gift for him in her hand. Della onun üçün olan hədiyyəni əlində tutur, əlində olur belə. The door opens and Jim walks into the kitchen. Qapı açılır və Jim mətbəxə girir. He looks thin and he's cold in his old coat and shoes. O arıqcıl görsənir və o üşümüşdür onun köhnə palto və ayaqqabısında.
Then he sees Dilla's hair ve daha sonra o Dilla'nın saçını görür. He isn't angry. O əsabi değil, but he is quiet. Ancaq o səssizdir. Jim, talk to me. Jim, mənimlə danış. I'm going to have long hair again one day. Mənim bir gün saçımı uzadacağım. Yəni mənim bir gün uzun bir saçım olacaq. But this evening I have a special gift for you. Ancaq bu gecə, bu axşam mənim sənin üçün bir hədiyyəm var. Let's be happy, gəl xoşbəxt olaq. It's Christmas tomorrow. Sabah Christmas'tır, Della says. Della deyir. But Jim says, where is your beautiful hair? Ancaq Jim deyir, sənin gözəl saçların hardadır? At Mrs. Sofran's store, Mrs. Sofranın mağazasında. She has my hair now. Mənim saçım indi ondadır. And I have a gift for you. Və mənim sənin üçün hədiyyəm var. And I love you. Və mən səni sevirəm. Della says. Della deyir. Jim doesn't answer. Jim cavab vermir. He looks at Della. O Della'ya baxır. Then he says, və daha sonra o deyir, Della, I loved you with long hair, and I love you with short hair, and I have a special gift for you too. Della, mən səni uzun saçlarınla sevdim və qısa saçlarınla sevirəm və mənim də sənin üçün xüsusi bir hədiyyəm var. Della opens the gift quickly and she finds two expensive combs for her long brown hair. Comb daraq. Della cəld bir şəkildə hədiyyələri açır və orada 2 dənə bahalı daraq, onun saçları üçün olan daraq, qəhvəyi brown hair və orada 2 dənə bahalı saç, qəhvəyi saçları üçün olan, uzun və qəhvəyi saçları üçün olan daraq tapır. Adela knows these combs because she sees them every day in a store window on 5th Street. Della bu daraqları tanıyır çünki o onları hər gün bir mağazanın pəncərəsində, 5-ci küçənin bir mağazasının pəncərəsində görür. She loves them, o onları sevir. But now she has no hair for them. Ancaq onlar üçün indi heç bir saçı yoxdur. Jim, they are beautiful. Jim, onlar gözəldir. And in 6 months I can put them in my hair. Və 6 ay ərzində mən onları saçıma vura bilərəm, saçıma toxundura bilərəm. Says Della. Della deyir, but wait, I have a gift for you. Ancaq gözlə, mənim sənin üçün hədiyyəm var. Jim opens his gift slowly and he looks at it. Jim hədiyyəsini açır yavaşca və ona baxır. Jim, do you like it? Jim, sən bunu xoşlayırsanmı? I looked in every store. Mən bütün mağazalara baxdım. Give me your watch. Saatını mənə ver. Let's put it on your watch. Gəl bunu saatına taxaq, says Della. Della deyir. But Jim doesn't give Della his watch. Ancaq Jim Della'ya saatını vermir. He sits down and smiles. O oturur və gülümsüyür. Della, let's put our gifts away for a year, he says. Della, gəl hədiyyələrimizi bir il ərzində kənara qoyaq, o deyir. I don't have my watch. Mənim saatim yoxdur. I went to that store near my office. Mən ofisimə yaxın olan mağazaya getdim. They buy watches there. Onlar orada saat alırlar. You can see my watch in their window now. You have the combs. Sən mənim saatımı onların pəncərəsində görə bilərsən indi və səndə də daraqlar var və daraqlar da səndədir. What do we have here? Bizim burada nəyimiz var? The story of two people. 2 insanın hekayəsi. They don't have a lot of money. Onların çox pulu yoxdur. But they have a lot of love. Amma onların çox sevgisi var. And now they are going to have a happy Christmas because they understand about special gifts. Və indi onlar xoşbəxt bir Christmas keçirəcəklər. Çünki onlar başa düşdülər xüsusi hədiyyələrin nə olduğu haqqında. Xüsusi hədiyyələr haqqında artıq onlar başa düşdülər.